Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşməsinin tərkibində döyüşən daha 13 silahlının cinayət işi üzrə məhkəmənin hazırlıq iclası olub. Hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra təqsirləndirilən şəxslərə hüquqları izah edilib. Bildirilib ki, həmin şəxslər dövlət hesabına vəkillərlə təmin olunublar. Məhkəmədə vəkillər vəsatətlə çıxış edib, lakin onların vəsatətləri təmin olunmub. Məhkəmənin baxış iclası iyulun 1-inə təyin edilib. Proses Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında keçiriləcək. Gələdəki təqsirləndirilən şəxslər 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatla atəşkəsinin elan olunmasından sonra Azərbaycan Respublikasının ərazisinə qanunsuz olaraq gizli yollarla keçib, Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə mövqe tutaraq hərbi qulluqçularımıza və mülki şəxslərə qarşı terror təhrik və digər cinayət əməlləri törədiblər. Silahlı dəstə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 13 dekabr 2020-ci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərkisi silah edilib. Üzvləri barəsində Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində başlanmış cinayət işi üzrə ibtidai istintaq aparılıb. Aparılmış istintaqla müəyyən edilib ki, Ermənistan vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edib qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin birləşmələrin üzvləri 26-27 noyabr 2020-ci il tarixində Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə halında keçməklə Xocavənd rayonunun Hadrut kəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərdə döyüş mövqeləri tutaraq ölkə ərazisində yerləşən müəssisə, idarə təşkilatlarına həbələ ayrı-ayrı şəxslərə silahlı baskınlar edib, ictimai təhlükəsizliyi pozub, əhali arasında vahimə yaradıb, insanların həlak olması onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Sadalanan faktlarla bağlı qanunsuz silahlı birləşmənin üzvləri olan 13 təqsirləndirilən şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin terrorçuluq, qabaqcadan əlbir olan bir qrup şəxs mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədildikdə mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah onun komponent hissələrini döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və gəzdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssəslərə, idarələrə, təşkilatlara və ya ayrı-ayrı şəxslərə basqın etmə və qabaq çıxan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham olunmalarına dair cinayət işinin istintaqı yekunlaşdırılaraq Azərbaycan Baş Prokuror qurun müavini tərəfindən təsdiq edilmiş ittiham aktı ilə birlikdə baxılması üçün məhkəməyə göndərilib.